Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Birbaşa diyalog Azərbaycan və Ermənistanın fikir ayrılıqlarının həllinin ən etibarlı yoludur. Bunu Birləşmiş Ştatların dövlət katibi Antony Blinken Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Tbilisidə baş tutan görüşü barədə deyib. O barədə şəxsi Twitter hesabında yazıb. Xatırladaq ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Gürcüstanın paytaxtı Tbilisidə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzeyanla görüşüb. Görüş çərçivəsində Ceyhun Bayramov Ermənistan silahlı qüvvələrinin ölkəmizin ərazisindən çıxarılmamasının zəruriliyini bildirib. Xarici İşlər Nazirləri Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması ilə bağlı bir sıra məsələlərə toxunublar. Bununla bağlı hər iki tərəf götürdükləri öhdəliklərin icrasını müzakirə edib, gələcək mümkün addımlar barədə fikir mübadiləsi aparıblar. Çinin Beyhai şəhərində COVID-19 səbəbindən sərt karantin rejimi tətbiq olunub. Buna səbəb koronavirusa yoluxma hallarının artması olub. Hazırda istirahət, əyləncə mərkəzləri, idman zalları, tədris mərkəzləri, turizm obyektləri bağlanıb. Yoluxan xəstələrin və onlarla yaxın təmasda olan şəxslərin yerləşdirilməsi üçün xəstəxanalar və müvəqqəti təcrid yerləri müəyyən edilib. Şəhərdə tam qapanma rejimin tətbiq edildiyi zonada yaşayanların ərzaq və gündəlik tələbat malları ilə təminatı üçün qüvvələr səfərbər olunub. Bəli, dünyada pandemiya ilə bağlı vəziyyət gündən gün ağırlaşır. Son gün ərzində dünyada koronavirusa 406 mindən çox yeni yoluxma aşkarlanıb. Bu hal Azərbaycandan da yan keçməyib. Belə ki, ötən aylarla müqayisədə koronavirusa yoluxmada artım müşahidə edilir. Bunu nəzərə alaraq gələcəkdə rəqəmlərin daha da artmaması üçün vətəndaşlarımızdan karantin rejiminin qaydalarına riayət etmələri və fərdi gigiyena qaydalarına əməl etmələri xahiş olunur. Qeyd edək ki, xəstəliyə 65 yaş üzəri şəxslərin və həmçinin yanaşı xəstəlikləri olan şəxslərin daha ağır keçirmə riskləri olduğuna görə bu şəxslərin qorunma qaydalarına daha ciddi əməl etmələri tövsiyə olunur. Davam edirik. Azərbaycan vulkanlarının unikallığı ilə seçildiyinə görə həm də palçıq vulkanları diyarı adlandırılır. Ölkəmizdə sönmüş, gömülmüş, sualtı, ada palçıq vulkanları mövcuddur. Sıradakı sujetdə palçıq vulkanlarının müalicəvi əhəmiyyətinə və digər faydalarından danışılacaq. Tibb üzrə alimlər palçıq vulkanları ilə bağlı tədqiqatlar aparıb, təcrübi işlər görülüb və palçıq vulkanlarının müalicəvi əhəmiyyəti təsdiqlənib. Hesab edilir ki, palçıq vulkanlarının gili faydalı qazıntıdır. Həmçinin bu palçıq bir sıra xəstəliklərin, əsəb sistemi, dəri və oynaq xəstəliklərinin müalicəsində istifadə olunur. Palçıq vulkanlarının bir sıra geoloji və geokimyəvi xüsusiyyətləri, tibbi əhəmiyyəti var. AMİA-nın Geologiya və Geofizika İnstitutunun Palçıq Vulkanizmi Şöbəsinin aparıcı elmi işçisi Orxan Abbasov deyir ki, palçığın tərkibi öyrənilir və tibbi mərkəzlərdə tətbiq olunur. Bundan başqa, digər ölkələrə də göndərilir. Palçıq vulkanına gələn turistlər, yerli cəmaat palçıq vulkanlarında, belə deyək ki, çimirlər, bunlar palçıq vulkanlarının faydalarını bilirlər, amma biz onu qeyd edək ki, hər bir palçıq vulkanında çimmək olmaz, hər bir palçıq vulkanının deməli palçığı faydalı deyil. Çünki palçıq vulkanının yer səthinə gətirdiyi o konsentrasiyalar müxtəlif dərinliklərdən gəlir və palçıq vulkanı özlərinin də əmələ gəlmə şəraitləri fərqli deyil. Ona görə o palçıq vulkanlarında bəzi elementlər, ağır metallar var ki, onlar orta həddən olduqca yüksəkdir. Müalicəvi əhəmiyyəti olan palçıqdan kosmetologiyada da geniş istifadə olunur. Müxtəlif dermatitlərdə, sədəf xəstəliyində və bir çox dəri problemində istifadə olunur. Sadəcə palçıq vulkanlarını ancaq həkim mütəxəssislərin təyinatı ilə istifadə etmək lazımdır. Palçıq vulkanlarının digər sahələr üçün də faydası var. Belə ki, vulkan gili faydalı keramzit xammalıdır və tikintidə, xüsusən də kərpiç hazırlanmasında geniş istifadə olunur. Xatırladaq ki, dünyadakı 800 palçıq vulkanından 354-ü Azərbaycanda, əsasən Bakı və Abşeron yarımadasında yerləşir. Rəqsana Nəzirova, Bədər Bədəlov, ITV Xəbər. Sonda isə hava haqqında. Bugün havanın temperaturunun 44 dərəcəyə qədər yüksələcəyi proqnozlaşdırılır. Hidrometeorologiya xidmətinin məlumatına görə Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Havanın maksimal temperaturunun Aran rayonlarında 37-40, bəzi yerlərdə 42-44, dağlarda 30-33, Bakıda və Abşeron yarımadasında isə
33-38 derece isti olacağı gözlenir. Abşeron çimerliklerinde deniz suyunun temperaturu 26-28 derece isti olacak. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi hələlik.